Dövlət komissiyası Xocalı rayonu ərazisində tapılan kütləvi məzarlıqdan Natiq Qasımovun nəşinin aşkar edilib edilməməsi ilə bağlı məsələyə aydınlıq gətirib. Əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət komissiyası işçi qrupunun rəhbərinin müavini Eldar Səmədov AP-ya açıqlamasında deyib ki, 1-ci Qarabağ müharibəsində itkin düşmüş bütün Azərbaycan vətəndaşlarının axtarışları davam etdirilir. Bu çox mürəkkəb prosesdir. Bu il 9 fevralda qazıntı prosesi Xocalı soyqırımı zamanı qətllə yetirilmiş vətəndaşlara aid olduğu ehtimal edilən 8 nəfərdən artıq şəxsin meyitinin basdırıldığı kütləvi məzarlıq aşkar edilib. Dövlət komissiyası 1-ci Qarabağ müharibəsində itkin düşmüş bütün Azərbaycan vətəndaşlarının, həmçinin Natiqqasımovun axtarışlarını davam etdirir. Təəssüf ki, Natiqqasımovun dəfin yeri barədə dövlət komissiyasında məlumat yoxdur. Ancaq ehtimal etmək olar ki, onun meyiti Xocalı rayonu ərazisində dəfn edilmiş dəb. Bu mövzuda daha təmkinli olmalıyıq. Qalığın məzardan tapılması hələ ilkin mərhələdir. Qalığın kima aid olması isə araşdırmadan sonra məlum olur. Bu araşdırmalar da gedir. Bu istiqamətdə 2 laboratoriyada işlər davam etdirilir.